Salam, hər vaxtınız xeyir olsun. İngiliscə tədris şəkli izləyicilərimiz. Bu gün sizə söz önü mövzusundan söz önü testlərinin video izahını hazırlayacam. İnşallah ki, sizlər üçün faydalı olar. Deməli, söz önü testlərini işləyən zaman ya standart ifadələr var, idi, var ki, standart söz önləri ilə işlədilir və ya otdakı tərcüməyə əsasən müəyyən edib söz önlərini yazırıq. 1-ci testimizdən başlayaq. 1-ci testimizdə deməli heç bir standart ifadəmiz yoxdur deyə burada biz tərcümə etməliyik. Deyir ki, siz bu məqalələri tərcümə edə bilərsiz lüğətin köməyi ilə. Deməli 3-cü cavabımız olacaq A variantı. With ilə la la. Növbəti testimizlə davam edirik. Çox zaman yer-məkan bildirən sözlər olanda from sözönlüsü ilə istifadə edilir tərcümə edib baxaq deyincə Glasgow-dan Edward yenicə qayıdıbdır. Haradan? Glasgow-dan. Deməli düzgün cavabımız oldu C variantı from. 3-cü testimizlə davam edək. Burada left feili var. Left feili, leave feilinin keçmiş zaman formasıdır. Standart ifadədir ki, özündən sonra ya söz önü gəlməz, əgər söz önü gələrsə də for söz önü ilə işlənir. Burada da baxırıq ki, düzgün cavabımız olur B variantı. B variantında for söz önüsündən istifadə edilib. Növbəti testimizlə davam edirik. Növbəti 4-cü testimizdə burada baxırıq. Nöqtələrdən əvvəl wait gəlibdi. Wait-dən sonra standart ifadə olaraq hər bir zaman for sözünü istifadə edilir. Deməli düzgün cavabımız oldu E variantı. wait for 5-ci testimizdən davam edirik. Burada beşdəli feli var. Liv feli ya boşluq olurdu, yəni heç bir söz önü ilə işlədilmirdi. Ağar işlənərsə də for söz önüsü ilə işləndirdi. Baxırıq variantlara. Burada yalnız boşluğumuz var. Onca düzgün cavabımız oldu A variantı. 6-cı testimizdə yenə liv feli var. Ya boşluq olurdu və ya hətta for söz önüsü olurdu. Ona görə düzgün cavabımız oldu A variantı for. Növbəti 7-ci testimiz tərcümə lazımdır. Deyə əşyaları çəkməcəyə qoyun. Yəni hara qoyun? Çəkməcənin içinə qoyun. Burada da içəri into. Daha sonra 8-ci testimizə davam edirik. 8-ci testimizdə nöqtələrdən əvvəl an səvar. Əgər an sər cümlədə fel olarsa, həm cümldə fel ola bilər, həm də isim ola bilər. Əgər cümlədə isim olarsa tu sözönüsü ilə işlədilir, amma lakin cümlədə fel olarsa bu zaman sözönü ilə işlədilmir. Deməli, burada an səhəlinin sonunda ed var, deməli burada fel funksiyasındadır. Ona görə də özündən sonra heç bir sözönü işlədilməyəcək. Yəni düzgün cavabımız E variantı boşluq olacaq. Növbəti 9-cu testimizdə relay gəlibdi, güvənmək mənasını verir. Həmişə özündən sonra on sözənüsü ilə işlənilir, yəni standart ifadədir. Düzgün cavabımız oldu E variantı. Növbəti 10-cu testimizlə davam edirik. 10-cu testimizdə nöqtələrdən sonra nəqliyyat vasitəsi var. Deməli, nəqliyyat vasitəsi haqqında bir qaydanı qeyd edim. Əgər nəqliyyat vasitələrindən əvvəl hər hansı bir təyin edici gəlməyibsə, bu zaman baş söz önüsündən istifadə edilir. Yox, nəqliyyat vasitələrindən əvvəl hər hansı bir təyin edici gəlibsə, taksi, kar ilə in sözönüsü işlədilir. Yerdə qalan digər nəqliyyat vasitələri iləsə on sözönüsü işlədilir təyinici deyəndə də sifətdir, artikldır, hər hansı bir əvəzlikləri nəzərdə tuturam. Deməli, burada taksi sözündən əvvəl heç bir təyinici yoxdur deyə düzgün cavabımız A variantı, yəni bay sözönüsündən istifadə ediləcək. 11-ci testimizlə davam edirik. Nöqtələrdən əvvəl atent gəlibdi. Atent heç bir zaman sözönü ilə işlədilmir. Ona görə düzgün cavabımız oldu D variantı 11-ci testimizdə. Növbəti 12-ci testimizlə davam edirik. 12-ci testimizdə deməli heç bir qayda yoxdur. Ona görə də tərcümə etməliyik. Deyir ki, bu mənim sevimli bacım olan məktubdur. Bacımtu. A, E, Yə və növbəti tərcümə bu sevimli bacımdan olan məktubdur from. Deməli düzgün cavabımız oldu D variantı 2 və 4. Növbəti 13-cü testimizlə davam edirik. 13-cü testimizdə proud var. Onpurat standart ifadəçi özündən sonra of sözönüsü ilə işlədilir. Ona görə düzgün cavabımız D variantı. 14-cü testimizdə əqrə var. Əqrə də standart olaraq viz sözönüsü ilə işlədilir. Ona görə düzgün cavabımız oldu B bəndi. Növbəti 15-ci testimizlə davam edirik. 15-ci testimizdə deməli nöqtələrdən əvvəl please gəlibdi. Deməli 15-ci testimizdə nöqtələrdən əvvəl ə pliz gəlibdi və pliz ə, standart ifadədir ki standart ifadədir ki hər bir zaman viz sözünüsü ilə işlədilir. Ona görə də bizim burada düzgün cavabımız oldu C variantı. 16-cı testimizdən davam edirik. 16-cı testimizdə deyir ki, bu qərar onun həyatında vacib rol oynadı. Həyatında. Deməli, burada in sözünsündən da də istifadə ediləcək. In his life. Sonra növbəti 17-ci testimizdən davam edirik. Deyir ki, burada Nelly indi öz qohumları ilə qalır. Qohumları ilə. We 18-ci testimizdə speak gəlibdi. Speak standart olaraq for ilə işlədilir. Ona görə düzgün cavabımız oldu E variantı. 19-cu testimizdə nöqtələrdən əvvəl left gəlibdi. Left ya boşluq olurdu, yəni söz önü ilə işlədilmirdi. Əgər işlənsə də for ilə işlədilirdi deyə düzgün cavabımız C bəndi. 20-ci testimizə baxırıq. 20-ci testimizdə deyicək, bu qaşıqlar istifadə olunur nə üçün? Düzgün cavabımız oldu A variantı for. 21-ci testimizə baxırıq. 21-ci testimizdə deməli x-change mübadilə aparmaq, deyə şərikçiləri ilə mübadilə aparmaq kimi ilə şərikçiləri ilə düzgün cavabımız oldu E variantı. 22-ci testimizdə borrow gəldi. Borrow-dan sonra standart olaraq from olur. Ona görə düzgün cavabımız E variantı. 23-cü testimizdə to be interested in standart. Ona görə düzgün cavabımız E variantı. Daha sonra 24-də tərcümə edirik. Deyəsə Tom sinifimizdə ən istedadlı oğlandır. Düzgün cavabımız A variantı, sinifimizin içində, yəni sinifimizdə. Daha sonra 25-ci testdə liv gəlibdi, ya boşluq olacaq, ya da for olacaq. Baxırıq ki, boşluğumuz var. Ona görə düzgün cavabımız D variantıdır. 26-da oyuncaqlar stolun altındadır olar. Oyuncaqlar stolun altında. Andə. Daha sonra növbəti 27-ci testimizlə davam edirik. 27-ci testimizdə afraid var. Afraid-dən sonra of sözönüsü işlənir. Düzgün cavabımız oldu D variantı. Standart ifadədir. 28-də depends var. Yenə standart ifadədir ki, on sözönüsü ilə işlənir. Düzgün cavabımız oldu A variantı. 30 39 deyirəm. Sonra 29-da yenə to be good at. Yenə standart ifadədir. Ona görə düzgün cavabımız oldu D variantı. Növbəti 30-cu testimizlə davam edirik. 30-cu testimizdə e, proud gəlibdi. Yenə standart ifadədir, çünki proud of olur. Yəni düzgün cavabımız E variantı. 31-ci testimizdə sənin üçün nə edə bilərəm? Sənin üçün. Düzgün cavabımız D variantı for. 33-cü 32-ci testimizdə sənin anan, sən anan üçün nə aldı? Anan üçün Düzgün cavabımız oldu, A variantı forsuz onu. 33-cü testimizə baxırıq. 33-cü testimizdə də tərcümə edirik. Çünki o yüksək təhsil arır, iş, alır, işini tək etmədən. Düzgün cavabımız A variantı. Deməli biz out, outdan sonra əcəl feil gələrsə madam, mədəm tərcüməsini verir. Çi burada nöqtələrdən sonra feil gəlib deyə biz madam, mədəm kimi tərcümə eddik. İşini tərk etmədən yüksək təhsil alır. Yox, əgər viza addan sonra isim gələrsə, siz, siz, suz, söz mənasını verir. 34-cü testimizdən davam edək. Nöqtələrdən əvvəl look feili gəlibdi. Deməli, look müxtəlif söz önləri ilə işlədilərək müxtəlif mənaları verir. Acı A variantında işlənərsə vəraqlaşmaq nəzərdən keçirmək B variantında ətlə işlənərsə baxmaq mənasını verir, C variantında av ilə işlənərsə qayğısına qalmaq mənasını verir, D variantda for ilə işlədilərsə axtarmaq mənasını verir. Yox, təkcəlluq işlənərsə görünmək mənasını verir. İndi tərcümə edirik. Deyir ki, Jack qələmini axtardı, lakin tapa bilmədi. Deməli bizə burada axtarmaq mənasında düzgün cavabımız olur D variantı look for. Növbəti 35-ci testimizlə davam edirik. 35-ci testimizdə deyicək, bu böyük bıçaq nə üçün istifadə edilir? Nə üçün? Düzgün cavabımız oldu E variantı for. Sonra mənim dostum, mənim dostum muzeydədir. Sabit ifadədir ki, ətlə işlədir muzeydə. Dadə. Da. 37-ci testimizlə davam edirik. 37-ci testimizdə deyicək, bu məqalə çətindir siz onu tərcümə edə bilməzsiniz lüğətdən istifadə etmədən. Yenə viz out madam madəm özündən sonra fel gələrsə madam madəm kimi tərcümə edilir. Daha sonra 38-ci testimizdən davam edirik. Your books and notebooks, your bags. Deyincə çantadan dey kitabları və dəftərləri, yəni kənara çıxar, götür. Kənara çıxarmaq out of, yəni içərədən kənara çıxarmaq mənasını verir. Daha sonra 39-cu testimizdə ran gəlibdi. Ran-dan sonra into işlədilir. Əvvəldən düzgün cavabımız C variantı sabit, yəni standart ifadədir. 40-da sinq varsing-dən sonra ya opsuz önüsü ya da abat olar. Burada da abat yoxdur deyə of olur, yəni düzgün cavabımız A variantı. 41-ci testimizdən davam edirik. 41-ci testimizdə deyir ki, çoxlu fərq var onun və qardaşının arasında. Deməli, burada əgər 2 variantımız var. Ya A olar, ya da D variantı olar. Among çoxlu şəxs alasında olan fərqi bildirir. Between 2 şəxsdən söhbət gedərsə istifadə edilir. Onun və qardaşının arasında dey, çoxlu fərq var. Deməli, 2 şəxsdən söhbət gedərsə among, yox, çoxlu şəxsdən söhbət gedərsə among, 2 şəxsdən söhbət gedərsə between. Burada da onun və qardaşının arasında. Ona görə düzgün cavabımız D variantı bitwin Növbəti 42-ci testimizlə davam edirik. Deməli, hər də "dey" sözü varsa, burada 10 söz önlüsü işlənəcək. Düzgün cavabımız oldu C variantı. 43-də standart ifadədir equal January morning hər bir zaman 10 söz önlüsü ilə işlənən standart ifadədir. Yəni düzgün cavabımız oldu 43-də D variantı. Növbəti 44-cü testimizlə davam edirik. 44-cü testimizdə burada civix gəlibdir. Deməli for haqqında bir qaydanı qeyd etdim ki, for üçün mənasında verir, ərzində müddətində mənasında verir. Ərzində müddətində mənasını verdikdə özündən sonra müddət bildirən söz alır. Necə ki burada civix var. Yəni ki, mənim anam deyir, 3 həftə müddətindədir ki, xəstədir. Düzgün cavabımız oldu B bəndi for, müddətində, ərzində, özündən sonra zaman bildirən söz. 45-də left var. Leftdən sonra deməli ya boşluq olar, işlənərsə də for sözünü işlənər. Ona görə düzgün cavabımız B bəndə olur. 46-da standart ifadədir, standart ifadədir deyə və on sözünü ilə işlənən standart ifadədir. Cavabımız oldu E bəndi. 47-ci testimizlə davam edirik. Ze party var, standart ifadə etse party, ona görə ya B ya E variantı. Burada da D sözü var. Harda D sözü varsa söz önümüz olur. 10. Deməli düzgün cavabımız oldu B bəndi. 48-lə davam edirik. Cümlənin sonunda D sözönüsü var. 10 sözönüsü olur. D olanda deməli düzgün cavabımız oldu B variantı. Yalnız B variantında ikinci boşluq üçün 10 sözönüsü işlədilib. Daha sonra yenə geldik nəqliyyat vasitələrinə. Nəqliyyat vasitələrində deməli nəqliyyat vasitələrinin qarısında hər hansı bir təyin edici olmazsa, bay sözönüsü işlədilər. Yox əgər təyin edici olarsa, carla, taksi ilə in sözönüsü işlənir. Yerdə qalanlarla isə on işlədilər. Burada da kardan söhbət gedir və təyin edici də hiz var. Ona görə düzgün cavabımız oldu D variantı in sözönüsü. Burda da standart ifadədə özündən əvvəl on sözünüsü alır. Ona görə düzgün cavabımız oldu D variantı. 10 in. Daha sonra 51-ci testimizlə davam edirik. Weight gəlibdi. Weight standart ifadədə forla işlədir ya B ya da E variantı. Office-də də da də, də, də B variantı Office-də. 52-ci testimizlə davam edirik. 52-ci testimizdə Home gəlibdi. Home ilə nə işlədilir? At home evdə. Və for sözünü də müddət bildirir. Əgər özündən sonra e, müddət bildirən söz e, gələrsə, ərzində, müddətində mənasında for sözönü də istifadə edilir. Daha sonra 53-ə baxırıq. 53-cü testimizdə tolt gəlibdi. Tolt da standart ifadələrdə özündən sonra heç bir zaman sözünü almır. Ona görə də düzgün cavabımız oldu C variantı. Boşluq və about Növbəti 54-cü testimizlə davam edirik. 54-cü testimizdə deyir ki, qız deyir balaca qardaşına, e, dedi ki, qız balaca qardaşına dedi ki, pleits boşqabları, yəni döşəmənin üzərinə düşürəcəksən. Döşəmənin üzərinə on sözünüsü. Balaca qardaşına A, E, Tu sözünüsü. Ona görə düzgün cavabımız oldu C variantı onto. 55-ci testimizlə davam edirik. Burada go var, istiqamət bildirir. Ona görə tu sözönüsü olacaq. Və biznes var, onunla da ki on sözönüsü olur. Standart onu gör düzüncağımız oldu D variantı. Növbəti 56-cı testimizlə davam edirik. 56-cı Al testimizə də keçib valideynlərimdən açıqca əldə etdim. Valideynlərimdən dandan Deməli burada from sözüncüsü olacaq. Ölkə, şəhərlərləndə in sözüncüsü olur. Deməli düzgün cavabımız oldu B bəndi. Amma ə, adadı, yarmadadı, qitədir, planetdir, yer kürəsidir ki, bunlar istisnadır. Yəni bunlarla in sözüncüsü işlədilmir. Sonra 57-ci testimizdən davam edirik. 57-ci testimizdə birinci boşluqda in small town 2-ci boşluqda da farnanda from far from. Onca düzgün cavabımız oldu C bəndi. 58-ci testimizdən davam edirik. Burada visit var. Əgər visit e, fel olarsa söz onu qəbul etmir. Xəstəxanada da ki in ilə işlədilir. Onca düzgün cavabımız oldu B bəndi. 59-da da visit sözünü qəbul etmir. E, İnzəvirilik çəntdə. Deməli düzgün cavabımız oldu E variantı. 60-cı testi davam edirik. Yaşlı bir rəssam tərəfindən çəkilmiş, yaşlı bir rəssam tərəfindən çəkilmiş bay sözüncəsi olacaq. Baxırıq ki, lukla da nə olur? Lukət. Ona görə düzgün cavabımız oldu 60-cı testimizdə C variantı. Bir də ə, burada D variantı olmaz. Niyəcə D variantımız olmaz? Çünki look of deyə bir ifadə yoxdur. Yəni lookla işlənsə burada bir dənə bay işlənə bilər. Ona görə düzgün cavabımız C variantı olur. D variantı olmur.